Alıcılar üçün istifadəçi təlimatı. Bu bölmədə alıcılardan gələn real sorğuları görə bilərsiniz. Birini tıklayaraq detallara baxa və bu hissə üçün satıcılarının siyahısını görə bilərsiniz. Siyahını ölkə və şəhərə görə süzgəcdən keçirə bilərsiniz. Qeydiyyatdan keç düyməsini basın. Yaşadığınız ölkəni seçin. Yaşadığınız şəhəri seçin. Rolunuzu, alıcını seçin. Etibarlı telefon nömrəsi daxil edin. Əks halda satıcı sizinlə əlaqə saxlaya bilməyəcək. Lisenziya və istifadəçi müqavilələrini qəbul edin. Avtomobil markasını seçin. Avtomobil modelini seçin. Avtomobilin məlumatlarını daxil edin və Avtomobil əlavə et düyməsini basın. Təfərrüatlar uğurla əlavə edildi. Sorğu yaradın. Hissə haqqında tələb olunan məlumatları daxil edin. Kateqoriya, təsvir, foto və vəziyyət, yeni və ya işlənmiş və Dərc et düyməsini basın. Sorğunuz qəbul edildi. Sorğu yaratdıqdan sonra potensial satıcılarının siyahısını alacaqsınız. Siyahı ölkə və şəhərə görə süzgəcdən keçirilə bilər. Satıcıya tıkladıqda onlar haqqında ətraflı məlumat göstərilir. Həmçinin onlarla rahat şəkildə əlaqə saxlaya bilərsiniz. Yaratdığınız bütün sorğuları sorğular bölməsində görə bilərsiniz.